Ötən sutka ərzində Erməni Silahlı Birləşmələri tərəfindən mövqelərimiz ümumilikdə 8 dəfə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilib ki, bunlardan 7-si Azərbaycan-Ermənistan dövlət sərhədinin Basarkəçər çəmberəyək, Tovuzqala və Gorus rayonları istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər, Gədəbəy, Tovuz və Laçın rayonları istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutmaqla baş verib. Digər bir hadisə isə Rusiya sünməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan arasındakı qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqelərini atəşə tutmaqla qeydə alınıb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Bütün hallarda Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Silahlı insident barədə Rusiya sülhməramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitorinq mərkəzinə məlumat verilib bildirilib ki, son vaxtlar Azərbaycan-Ermənistan dövlət sərhətində baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşüb. Qeyd edəd ki, bu gün mərkəzi komanda məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri eləcə də video bağlantı vasitəsilə azad edilən ərazilərdə dislokasiya olunan hərbi birlik Fəbirləşmə komandirlərinin də cəlb olunması ilə xidməti müsahirə keçirilib. Müsahibədə Zakir Həsənov Azərbaycan-Ermənistan dövlət sərhədindəki, eləcə də Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki mövcud əməliyyat şəraiti ilə bağlı göstərişlər verib. Nazir Laçın dəhlizindən istifadə üçün yeni çəkilən yolun istismara verilməsindən irəli gələn məsələlərin həlli ilə bağlı vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyub